Prezident Ilham Əliyev də öz növbəsində Rusiya prezidenti Vladimir Putinə əlamətlər yubileyi, iki ölkə arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyi münasibəti ilə təbrik məktubu göndərir. Təbrikdə deyilir ki, bu gün fəal siyasi dialoq, ticarət, iqtisadi, nəqliyyat, energetika, humanitar və digər sahələrdə səmərəli əməkdaşlıqla səciyyəvi olan dövlətlər arası əlaqələrimiz böyük məmnunluq doğurur. Xüsusilə sevindirici haldır ki, diplomatik münasibətlərin qurulmasının bu dəfəki yubiley ili Azərbaycan ilə Rusiya arasında müttəfiqliq qarşılıqlı fəaliyyəti haqqında bəyanamənin imzalanması ilə eyni vaxta düşüb. Bu mühüm sənədə 30 illik dövrdə dövlətimiz arasında münasibətlərin keyfiyyətcə yeni ən yüksək səviyyəyə çatması təsbit olunub. Dövlət başçısı əmin olduğunu bildirib ki, biz birgə səylərimizlə bundan sonra da iki tərəfli əməkdaşlığın aktual məsələlərdə reallaşdıra. Azərbaycanla Rusiya arasında münasibətlərin xalqlarımızın və ölkələrimizin mənafiəi naminə möhkəmlənməsi üçün yeni imkanlar açıla biləcəyik.